Oxul Hyundai Tucson bu qiymətə Fəqan. Bəli, sizlərə 2015-ci ilin Hyundai Tucson təqdim olunur. Avtomobilimiz tam olaraq full komplektasiyadır. Ümumi olaraq təqdim eləyək. Bax, baqaj elektrondur, VIN kod tərtəmizdir. Bax, açıq aydın sizlərə təqdim edirik dostlar. Avtomobilimiz mexaniki zədə ilə gəldi. Yəni heç bir zədəsi olmayıbdır avtomobili. Təcili olaraq satılır. Kosmetika ehtiyacı yoxdur. Motor, korobka tam olaraq qaydasındadır. Təkərlər gördüyünüz kimi bax əla bir vəziyyətdədir. Bahalı disklərləndir avtomobilimiz. Bax, salon səsini sizlərə təqdim edək. Dəri salondur, panorama damdır. Arxa stenka qızdırıcıdan kimi avtomobildən mövcuddur. Ön tərəfdən təqdim edək avtomobili. Açarsız daxil olmasına kimi var. Bax, bütün funksiyaları açıq aydın sizlərə təqdim edəcəyik. Güzgülərin avtomatik olaraq qatlanması, elektron oturacaqlar, rul qızdırana kimi var. Bax, oturacaqların qızdırıcısı, soyuducusu, böyük monitor, arxa görüntü kamerası, yəni hər bir funksiyası aktiv və işləv bir vəziyyətdədir. 220 min avtomobilin kilometr yürüyüşü var. Avtomobildə zolaq tanınması, kör zonası, yəni hər bir funksiyası açıq aydın bax sizlərə təqdim edirik. Ön tərəfdən təqdim edirik avtomobili. Yenə qeyd etdiyimiz kimi avtomobilimiz 2015-ci ilin Hyundai Tucson'dur. 1.6 motor, benzin avtomat sürətdə olan bu avtomobil təcili olaraq satılır. Qiymət 23.900 manata. Yəni sizlərə bu qiymətə möhtəşəm bir avtomobil təqdim edirik dostlar. Avtomobilimiz təcili olaraq satılır. Ünvanımız Köhnə Günəşli Ucuz Avtosalon. Buyurun.